Mən məni sevənləri görə bilmədim. Təmənna axtaran bəndələr gördüm. Çətin günlərimdə həyat dərsini yaşanan ağrılı anımda gördüm. Bir də anladım ki, kimsələr yoxdur. Dostunam deyənin bir zəngi yoxdur. Bir də anladım ki, evimdən kənar məni istəyənim, sevənim yoxdur. Bir kəlmə sevirəm deyən də yoxdur. Yalan üzərində bir anlıq belə yadıma salacaq sevgilim yoxdur. Hətta Əzrail də unudub məni. Deyəsən rişxəndlə baxır ömrümə, düşünür. Bəlkə də öldürsə məni, yasma gələcək bir kimsə yoxdur. Gözlərim qapıdan çəkilmir bir an. Bəlkə kimlərinsə yadına düşdüm. Xəstəykən uzanıb çarpayımda mən, xəstəykən yanında gecələdiyim dostlarım gəlmədi. Yenə dözmədim. Qürurumu əzib özüm axtardım. Cavabsız qalırdı zənglərim mənim. Ümitsiz qalırdı düşüncələrim. Özünü qapımda həlak eyləyən, az qala şənimə dastan söyləyən dostlarım qeyb oldu. Sanki heç yoxmuş. Çoxları yanıldı, məni unutdu. Bir də unutdular. Bəndə nə karə? Allah yazısına pozu heç yoxmuş. Gözəl anlarımın xatirəsini yaşadıb, doyunca duymaq istədim. Çünki xatirəmdə lövbər salaraq, namərdlik adına imza ataraq, çətin günlərimdə qaçan dostların məkrindən doyunca doymaq istədim.